Əgər sizdə 3 həftədən artıq davam edən öskürək, döş qəfəsində ağrılar, daimi zəiflik, arıqlama, gecə tərləmələri kimi əlamətlər müşahidə olunursa, dərhal ərazi poliklinikanıza müraciət edin. Vərəmə şübhə yaranarsa, dəqiq diaqnoz almaq üçün siz vərəm əleyhinə dispanserə göndəriləcəksiniz. Vərəm ciddi şəkildə mütəxəssis tərəfindən müalicə olunmalıdır. Əks halda siz yaxınlarınızı da yoluxma təhlükəsinə məruz qoyursunuz. Vərəm biabırçılıq deyil. Müalicə olunun.